Bugün siz anahtarlardan danışacağız. Tırnaqdan infeksiya salırsan orada olan prosesi daha da yayılsa, ləkə salırsa. Gündə 10 dəfə üzgüyə baxanda artıq sıxıntıdan belə baxmaq istəmir. Üzün həddindən çox tüklənməsi. Bəzən ilincik kimi də görsənir. Qətiyyən toxunmaq olmaz ona. Onun yeri birbaşa çapıq qalır. O çörəyi yeməkdənsə yeməmək yaxşıdır. Dəcəllə bənəyə qeyd eləsək ki, artıq geni dəyişmiş buğdadır. Əvvəlki deyil, bu and içdiyimiz çörək deyil. Baxın, saat 11-in yarısı, kortizol deyilən bir hormon var, bu yatır. Qabaq qanı çəkib vururlar, indi yox, qanın aktiv hissəsini çəkib vurur. Sağlam bir şeydir, tam normal. Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam əziz dostlar, Demə kanalında maarifləndirici videolarımız davam edir və bizim bir həkim dostumuz var, Şövqüt Salahov. Salam həkim, xoş gəlmişsiniz. Salam, və bu həkimimizi o qədər çox xoşladınız ki siz, hər dəfə bizim şərhlərdə yazırsınız ki, həkimi yenə dəvət elə. Ona görə biz bunu artıq silsilə şəklində salmışıq, maşallah. Həkim, sizi çox istədilər, belə baxıram ki, Demə kanalında daha çox... Məndən çox sizi görmək istəyirlər. Sağ olsunlar, minnətdaram hər kəsə. Mənim üçün böyük şərəfdir, söz nəsil mənasında. Əgər kimisə bir az da olsa bir dərdinə yaraya biliriksə, mənim üçün həyatda deviz budur, yəni ki, amacım budur. Çox sağ olsunlar, diqqət eləyənlər, xoş söz yazanlar. Biz də fürsətdən istifadə edim deyim, zənglər də olur, suallar da verilir. Amma çox xahiş eləyərdim ki, nömrə qeyd olunubdur, həkimin nömrəsi. Və nə sual olarsa, hansısa bir xəstəlik barədə sual olarsa, ümumiyyətlə, başqa bir də tibbi aid suallar, həmin o nömrəni WhatsApp-ına yaza bilərlər, səsli mesaj göndərə bilərlər, birbaşa yaza bilərlər ki, məsələn, mənim üçün nə maraqlıdır. Özüm cavab verirəm. Həkimimiz dermatoloqdur. Bəli. Bugün sızanaqlardan danışacağıq. Sızanaq ümumiyyətlə nədir və niyə görə üzdə sızanaqlar yaranır? Səbəbləri nədir? Bahadur bəy, mən cavab verməyə çalışırım, amma xırda cavab verə bilməyəcəm. Çünki biraz mövzu genişdir. Məsələ belədir. Məsələn, bir çox xəstəklərdən danışanda, şəkər xəstəliyi olsun, ürək xəstəkləri olsun, kardioloq danışır, ürək həkimi, endokrinoloq, şəkər həkimi danışır. Çox gözəl, məsələn, profilaktik məqsəd verə bilir, profilaktik yönlən danışa bilirlər ki, baxın, çox hərəkətli olun, yağlı yemeyin, onu çox stresə girməyin, gələcəkdə siz şəkər ola bilərsiniz, yəni, ürək xəstəkləri ola bilər. Yəni, bir, amma, məsələn, elə xəstəlik var ki, məsələn, sızanaq dediyimiz, mən bax, bu akne problemi, bu sivilcələr, bunun haqqında söz deyəmərik. Çünki orqanizmin bir dövründə, məsələn, təxmini dövrü deyəcəm, məsələn, uşaq da doğulur, böyüyür, gəlir bir ergənlik dövrü, yetişkənlik dövrünə çatanda təxminən 12 yaşları deyim. Ola bilər ki, 8 yaşda olsun, ola bilər 9 yaşda, amma ümumi götürəndə 12-14 yaş arasında həm oğlanlarda, həm qızlarda hormonal bir dəyişiklik başlayır bədəndə. Yəni, bu bizim gücümüzdə olan bir şey deyil. Bizim izah eləyəcəyimiz bir mövzu deyil. Bu, Allahın yaratdığıdır. Yaradılış belədir. Yəni, bu yaşda, 12-14 yaş arasında bir inkişaf dövrü, ola bilər ki, yerlə bağlı dəyişsin, hansı mühitdə, isti iqlimdə yaşayırmı, soyuq iqlimdə yaşayır, millətə görə dəyişə bilər. No, aşağı-yuxarı, 12-14 yaş arasında bu hormonal dəyişiklik, pozuntu yox ha, hormonal dəyişiklik başlayır. Məsələn, kişilərdə tüklər... Məsələn, qolun altı tüklənir, ömür boyu tükü yox idi, səsi dəyişməyə başlayır, üzdə bığları çıxır, cinsi yetişkənlik, sosial özünü tanımaq, yəni belə bir şeydir, bura başlayır bu üzə çıxmağa. Bu dövrdə həmən o androgen hormonudur, böyrəkli vəzin hormonudur, bunun birdən-birə çoxalması həmən tükün follikula, məsələn, o tük deyəndə tək elə başda olan tükü nəzərə tutmuruq, görünməyən xırda tüklər. O follikulların inkişafı da sürətlənir və bir də hər follikula bağlı yağ vəzisi var. Biz bir dəfə mövzuda demişdik, tükün maddəsi keratin deyilən bir maddədir. Keratinin sintezi artır, həmən bu hormonların təsirindən. Keratinin sintezi artanda, yağlılıq artanda, amma orasında qeyd edeyim, çox da keyfiyyətli olmur. Yəni, bir də qeyd edeyim ki, bunu niyə deyirəm? Gələcəkdə danışanda da xəstəyə ilə bağlı bir mənası olacaq bunun. Və bir də həmən yağın içərisində aknenin bakteriyaları var. Propinobakteri, akne deyilən bir akne bakteriyaları var. Onların da özünün bir balansı var. O yağlılıq artanda onu da sayı çoxalmağa başlayır. Baxın, həmən o yağlılığın artması, keratinin artması... Bakteriya dediyimiz canlı bir... Canlı, bəli, canlı bakteriya, mikrobakteriyadan gelir. İnsan bədəndə yaşayır. İnsanın bədəndə yaşayır. Gözlə görünən bir deyil, mikroskopik görünən bir
Amma onun yaşaması qətiyyə zərərli deyil. Yox, zərərli deyil. Dos bakteriyalar. Saprofit, orqanizmə lazım olan. Amma hər bir şey normada gözəldir. Yəni, suyu belə normada içmək gözəl. Yəni, su qədər gözəl bir nimət. Suz qalarsan da problem olar, çox su içərsən də. Yəni, bu mikroba da aiddir. Normada bəli, çoxalanda artıq başqa problem yox. Yağlılıq artır, o insanlar üzrə yağlı bir görkəm olur. Bəzən deyim, çox yağlı yox, tey şəkilli deyirlər, qarışıq. Məsələn, alın, burnun, kənarları, ağız belə bir yağlılıq yaranır o yeni yetmələrdə. Həmən yağlılığın artması, məsələn, o keratinin artması nə olur? Məsələn, bu türklər bunu komedon deyir, üzdə yaranan o səpkilər ki olur təzə başlayanda. Bağlı və açıq komedonlar. Bağlı nədir? Dəridən biraz qabarıqdır, rəngi biraz xoşa gələn deyil, yəni, heç də dəri rəngindən biraz fərqli olur, amma üzəri bağlı olur. Amma keratin çox olanda ortasında qara bir nöqtə olur. Məsələn, sıxıb çıxardırlar, çiska deyirlər, çiskaya indi çox çıxıb, üzə bir şeylər yapışdırırlar, çəkib götürürlər. Yəni, o müalicə deyil, o üzü təmizləyə bilər. Amma onun müalicənin heç bir əlaqəsi yoxdur. Çünki yağ vəzisi aktivdir, yenə gələcək, yenə keratin tıxacı olacaq. Əksinə, açdıqca onu təmizlədikcə infeksiya düşmə riski də artır. Bu yeni yetmələrdir. Bu yeni yetmələrdə olandır. Həmən mikrobun da, bakteriyaların da sayının artması artıq çoxaldıqca ona qarşı bədən onu öldürmək istəyir, öldürəndən orada irincik yaranır. Yəni bu xırda, belə deyim, qısa, həmən səpkinin əmələ gəlməsinin bir məlumatıdır. Etiyologiyası təxmini belə gedir. Daha çox danışmaq olar. Bəli, amma bu belə deyək, indi təkcə yeni yetmələrdə deyil axı. Məsələn, orta yaşlı xanımlar var ki, onların üzündə düzdür. Rəng çeşiklər var. Hı-hı. 30 yaşlı, 40 yaşlı. Tamam, mən ora gəlim. Bax bir şey deyim. O məsələlər də var. Və balaca yaşda uşaqlarda da buna rast gəlinir. Yəni, bəs bu hormonları bir tərəfə qoyaq. Hələ qoymayaq, yəni onun qayıdacaq o hormonu məsələn ki, hormonunu müalicə eləyəmi, yoxsa buraxaq o özbaşı. Amma ümumilikdə yeni yetmələrdən qıraqlara çıxsaq, bəs onlarda yaranmasa. Tamam, bax o qəşəng bir sual. Əslində, mən elə onu planlaşdırdım deyim. 12 yaş dedim sizə. 12 yaşda ki, belə götürək də, 12 yaşda akne problemi başlayır. Hə. Dedim 9-da dolar, 8 yaşında dolar gedir. Bu kənara çıxmadı. Məsələn, bir kənara çıxmayayım, yeni doğulmuş uşaqlarda akne olur. Ona yeni doğulmuş aknesi deyirlər. Ana bətrində belə hormonların çox da düzgün getməməsindən yeni doğulan uşaqlarda 1 aylıq, 2 aylıq, 3 aylıq uşaqlarda üzdə əməlli başlı sivilcələri, sızanaqları görmək olur. Burasını deyim, bəzən irincik kimi də görsənir, qətiyyən toxunmaq olmaz ona. Onun yeri birbaşa çapıq qalır, birbaşa və ömrü boyu sağalmayan çapıqlar qalır uşaqlarda. Körpələrdə varsa, tam əmin olsunlar ki, 100%. Həmən bu uşaq böyüdükcə, bir yaşına qədər hormonlar balans düzəldikcə o akne özündən çəkilib gedəcək. Yəni, bu yeni doğulmuşlarda belə problem ola bilir və tamamilə də özündən sağalıb gedir. Əgər altda başqa bir xəstəlikdən söhbət getmirsə. Gəldik bu yaş məsələsinə. Baxın, 12-24 yaş arası aknenin, belə deyim də, çox aktiv dövrüdür. Hormonal dəyişiklik gedir, problem demirəm, hormonal dəyişiklik gedir. Yüngül dərəcədə, orta dərəcədə, çox ağır şiddətli aknelər, yəni ağır dediyim nədir, üzdə daha çox irinlər, düyünlər var, əl vurmaq olmur ağrıdan. O insanın sosial həyatı körlanır, ətrafdan yaxşı qəbul olunmur, özünə bir dərd kompleks eləyir, yəni güzgəyə belə baxmaq istəmir, yəni bunun problemlərdir. Və yaxud da ki, üzünün çox yağlı görüntüsü, artıq o insan üçün problem yaradır. Hə, ola bilər kimdəsə xırda 1-2 dənə səpki var, özünə dərd eləmir, çox yaxşı, o problem deyil. Yəni, ona onun üzərinə çox getmək də lazım. Biz dediyimiz əsas mövzu orta dərəcədə və ağır şiddətli aknelərdən. 12 yaşdan 24 yaşa qədər, siz dediyinizə qüvvət olaraq deyirəm, bu aknenin yaranma mərhələsidir ki, artır. Amma təxmini götürsək, üstə də 1-12 yaş, 24-36 yaş arası artıq sağalmadır. Ola bilərdi, kimdəsə 24 yaşında artıq akne geri çəkilir, kimdəsə 30-da, kimdəsə 35-də. Bu dövr təxmini, bu 100%-di deyil, amma statistikadır. 24-36 arası sağalmağa başlayır. Amma sizə bir şey qeyd edeyim. Azalır, yavaş azalır. Amma bir şey qeyd edeyim ki, 36-ın üstə 1-12 gəlsək, 48 yaşa qədər, yəni 50 yaşa qədər akne probleminə yaşayan insanlar var. Belə deyim, 3%. Yəni, bu 25%-dirsə, yəni akne yaranması 85%-dir. Gənclərin yeni yetmə, həm oğlanlar arasında, həm qızlar arasında 80-85% akne yaranır. 10-15% akne yaranmaya bilər. Yaranan da normal sayılır, yaranmayan. Yəni, bunun heç biri xəstə deyil. Sadəcə akne yaranıb sonradan o problemlər getdikcə dərinləşirsə, biz onu problem kimi qəbul müalicə edirik. Amma ki, o
dediğim o 85%-in de büyük faizi sağalır. 24-36 yaş qeyd elədim. Artıq burada 25% qalır. Bir de 3%, 4% xəstə var ki, yəni pasiyent deyək, xəstə deyək ki, bu. Onlar 50 yaşa qədər, yəni 12 yaşdan 50 yaşa qədər akne ilə vuruşur. Bu və ya digər dərəcədə çıxır. Çənəsində, üzündə. Bunun hormonal akne deməzdim. Hormonal akne başqadır. Hormon pozitiv dediyiniz ki, var idi. Bu hormonu qoyaq kənara. Əslində biz necədir, Bahadur bəy? Məsələn, mən nəyə qeyd elədim? Əvvəlcə dedim, hormonal dəyişikliklə hormonal problem ayrı-ayrı şeylərdir. Bu, yaradılışdan olan dəyişiklik, yeni yetmədir, başladı artıq böyüməyə, səsi dəyişməyə, cinsin inkişafı. Bu, hormonal dəyişiklikdir. Burada xəstəlikdən söhbət getmir. Hə, indi orada genetik faktor var. Atadan ada çox olub, bunda da o cür özünü çox göstərir. Və yaxud da ki, qeyd edəcək mütləq qidalanmanın çox böyük rolu var. Müalicədə də önəmi var. Bunlara önəm vermir. Hijyen deyirlər türklər, yəni təmizliyinə çox önəm vermir. Daha da kəskinləşdi. Bu, başqa bir şeylər. Amma hormonal problemlər olan aknelər. Bu, tamam başqa bir mövzudur. Məsələn, daha çox qadınlar bundan rastlaşır. Polikistoz deyirlər uşaqlıqda və yaxud da polikistik over sindrom. Kistalar el dilində. Həmən o, aybaşı siklinin pozulması. Artıq nə olur? Çox zaman görür. Hirsutizm deyirlər. Üzün həddən çox tüklənməsi. Yəni, bədənin qadınlarda bu sevilməyən bir haldır. Üzündə arzu olunandan qat-qat çox tüklənmə və o tükün də fonunda səpkilərin yaranması, daha ağır problemlərin. Burada artıq, məsələn, klassik akne müalicəsi işə yaramır. Mütləq hormonal yoxlanıb, hormonları, bir çox hormonları, həm kişi hormonları, qadın hormonları, başqa hormonları yoxlayıb, ona qarşı müalicə eləmək lazımdır. Kompleks müalicə lazımdır. İndi bax, siz dediniz, məlum oldu ki, bu daxili bir şeydir, daxili bir prosesdir, hormonal bir prosesdir. Hamı da bunu dəridə başa düşür və yazıq dərinin üstünə düşürlər, dəriyə dair eləmədikləri şey qalmır. Yəni, bu onda bunu niyə, öz başına mı buraxmalıyıq mı biz bu xəstəlik mi deyək mi, yoxsa nə bilim, nə deyək buna? Bu səhvləri öz başına mı buraxmalıyıq, yoxsa o tədbirlərimizi görməliyik biz? Bahadur bəy, siz çox gözəl başa düşdüm. Yox, mən belə deməzdim ki, bu sağalan bir şeydir. Niyə? Sağalan bir şeydir, tam normal. Çox da gözəl də sağalır və çox uğurlu nəticə var. Heç qətiyyən öz başına buraxılmağın tərəfdarı deyirəm. Niyə? Qeyd elədim, əgər ola bilər ki, çox yüngül aknedir, 1-2 dənə sızanaqdır, sivilcədir, yaranıb, həmən insanın özünü rahatsız eləmir. Kənarı da narahatçılıq yaratmır. Heç müalicəni də düşünmür, çox yaxşı. Bu şəxsi işidir. Amma o insanlar ki, onu o problemi artıq özündə və ətrafındakilardan yaşayır, mütləq müraciət eləməlidir həkimə, müalicə almalıdır. Belə bir şey deyim, məsələn, əslində bu çox düz yumruq olardır. İndiki gənclik əslində daha çox üzdə olmağı sevir, nəinki keçmişdə. Məsələn, bir 20-30 il qabaqki gənclikdən çox fərqlidir. Daha üzdə olmaq, daha çox sevilsin, daha çox pərəstişkar olsun. Nəinki hələ oğlan qızın bir-birini sevmək yox, ümumiyyətlə, kütləvi, sosial həyatları, ona görə üzlərinə çox önəm verirlər. Bir də bu da oradan biraz ədalətsizlikdir deyərdim. Məsələn, bu həyatın pis üzü deyirlər ha ki, hansı insan böyüdükcə ki, həyatın çətinliklərlə deyirlər, pis üzü ilə. Həyat o pis üzünü ilk dəfə uşaqlara elə bax, üzdə olan səpki ilə göstərir. Yəni, ata-ana qayğısında, nəvazişdə böyüyən uşaq, heç bir, indi mən normal danışam, xəstəlikdən danışmıram. Normal böyüyən bir insan birdən-birə üzündə gəldi bir, özdə harada, göz görən bir yerdə. Nə qarın deyil, kürəyi deyil, düzdə kürəkdə də səpki olur, amma daha çox göz görən yerdə. Yəni, gündə 10 dəfə güzgüyə baxanda artıq sıxıntıdan belə baxmaq istəmir. Artıq o, doğrudan o sıxıntını yaşayır. Mütləq müalicə olunmalıdır və müalicə olunur. Niyə müalicə olunmalıdır? Çünki, bax bir şey deyim, burada heç çox böyük məntiq yoxdur. Bəzən düşünürlər ki, keçib gedəcək. Keçib gedəcək, düz düşünürlər, amma yerində çapıq buraxacaq. O çapıq ki, o çopur el dilində bir daha sağalmayacaq. Çox çətindir onun sağalması. 100% də mümkün deyil sağalması. Bu qədər kosmetoloji nə istəsən belə, lazerlər belə ən yaxşı halda 70% nəticə alır. Bax, belə deyim, bu dərinin quruluşundan mənim danışmışdım, yoxsa yox, dərinin 3 qatı vardır. Epidermis, derma, bir də yağ qatı, belə bir 3. Bəzən bu, siz də belə verirsiniz, sosial şəbəkələrdə, yəni sizin özü də görmüşəm, epidermis böyük bir şəkillə, belə bir, baxırsan, bu qat, elə deyil, bir 0.3 mm-dir. Epidermis, 0.3 mm, yəni birin, nə biləm, 0.3 hissəsi, yəni görsənmir. Tükün, qeyd elədim, tükün follikulunda başlayıb. Tükün follikulları dermada yerləşir. Derma 3-4 milli içərdədir. Bax, bilirsin bu nə deyirəm? Dermanın üstə epidermis var. Hansı ki,
kitabda şəkildə, ne bileyim, bütün vərəq boyda görə deyil. 0-10'dur. Ən qalın əlin içində dayağın atladı 1 mm'dir o epidermis, ən qalın. Məsələn, ən nazik gözlədi 0-10'da 1 mm. Üzdə deyək 0-10'da 3 mm'dir. Amma sızanağın kökü 4 mm'dədir. Əgər sən bunu başını bıraxdınsa, müalicə elədinsə, artıq epidermisdə o qatları hamısını zədələyəcək və çapıq 100-100'dür. Qaçılmazdır. Yəni, keçir deməklə deyil. Hə, keçib gedəcək, amma yerində elə problem qoyacaq ki. O gənc ömrü boyu o problemi və ürəyində dilinə gətirməsi belə valideynlərini günahlandıracaq. Yəni, məni niyə o vaxt müalicə eləmədi? Baxın, mənim indi gəlmişəm, belə bir İctimai yerdə işləyirəm, insanlarla işləyirəm, amma bu sıxıntıdan mənə əziyyət çəkirəm. Çapıq deyəndə məndə də məsələn cavanlıqda olub da, yəni sıxsan eləsən qalır. Sıxsan daha bəli, yox. Bax, məsələn məndə bəzi qrup dərilər var, sizi başa düşdüm. Amma qalmadı yer. Bəli, bəzi qrup dərilər var ki, onları sıxmasan belə qalır. O dərinin quruluşundan. Hə, sıxmasan belə. Sıxmasan belə dərinin yapısı deyək də elədir ki, əlini vurmasa belə, amma daha çox insanlarda sıxdığından çünki ikinci infeksiya salır ora, daha çox irinləyir, iltihab daha çox yayılır. Belə bir prosesdir, amma bəzi insan var ki, birinci tip dərisi var, çox nazikdir dərisi, həddən çox, dəraltı, piqatı çox nazikdir. Birbaşa çapıq verir. Qızlarda daha belə ağır qarşılar, sıxdı sıxmadı. Bax, ona görə müalicə lazımdır ki, nə qədər tez üzərinə düşsən, müalicəyə başlasan və çox da bu problemləri əvvəlcədən önləmiş olarsan. Sıxmağa gəlib sıxmışkən, bu sıxmaq nə dərəcədə təhlükəlidir və sıxmaq nə dərəcədə bu... Ümumiyyətlə qəbul olunmur. Həm təhlükə tərəfdən, dırnaqdan infeksiya salırsan ora, orada olan prosesi daha da yayırsan, ləkə salırsan, çünki heç kəs bilmir axı dərisinin tipi nə cürdür. Hətta məsələn, indi kelloidlərdən danışım, daha iri kelloid toxuma, bərkimiş toxuma. Məsələn, bu akne olan gənclərin 2-3%-ində, yəni bir balaca rəqəm deyil, daha çox, üzdə çox olmasa da, sinədə və kürəkdə çiyinin bu hissəsində həmin o sivilcələr kelloid toxumaya çevrilir. Bax, sizə deyincə, qoz boyda, fındıq boyda çox sərt toxumadır, müalicəsi çox çətindir. Yaşında, məsələn, 16 yaşında uşaqda artıq kelloid toxumalar yaranır. Nə hormonal tətbiq, çünki onu bizdən hormon vururuq, başqa bir şeylər. Ya, daim qalır, lazerlə müalicə eləmək olur. Yəni, nəyə deyirəm? Bax, burada nədir üstünlük? Bu nədən yarandı? Aknedən yarandı da. Yəni, akne niyə çevrildi, biz onu bilmirik. O prosesi dərindən bilmirik, amma çevrilir. Yatqınlıq var bədəndə. Mütləq o adam müalicə başlamalıdır ki, çoxu yaranmasın. 3-5-i yaranıb da 33 olmasın, 43 olmasın. Elə 3 dənə, ev yoxdur. 3 dənə ilə mübarizə aparmaq mümkün olar. Biz onları bitər, sağaldarıq. Yerli iğnələrlə, lazerlə, başqa bir... Antibiotiklər. Antibiotik deyil, yox. Orada infeksiyadır. O başqa, onun içərisində parçalıyor, toxumanı parçalayan dərmanlardan istifadə edir. Amma bir də var ki, bu akneni müalicə eləmir. Kürəyində 3 deyil, artıq 23 dənə belə kelloidlər var. Digər bununla mübarizə var. Həm maddi tərəfdən sıxıntıdır, həm insanın özü tərəfindən, həm də müalicə çətindir. Bax, ona buna da diqqət eləmək lazımdır. Akneni müalicəsində baxmaq lazımdır, nə problemləri verir. Bəzən indi üzdən deyirik, saçın dibində. Əsas da bu ənsə nahiyyəsində sızanaqlar olur. Ona da çox önəm vermirlər bəzən. Əşi, məndə olurdu, elə deyir, çox zaman o, indi Azərbaycan dilində bəzən bəzi adları demək olmur, çünki yoxdur. Perifollikulit deyirlər, perifollikulit. Həmən saçın tüklər daha çoxdur da, başın tüklü hissəsində daha çoxdur. Onlar elə zədələnir ki, artıq nə antibiotik, nə müalicə eləmək olur, nə başqa kremlər, nə müalicə eləmək. Get-gedə ilinləyir, saçın arxasında çox çox pis qoxulu ilinlər yaranır. Saçı tökür, başın arxasında çapıqlar, yəni bu kişilərdə daha çoxdur. Qadınlarda olur çox az, amma kişilərdə daha çox rastlaşırıq və belə deyim, çox çətin müalicə tabi olan bir xəstəlikdir. Əgər görürsəz ki, indi akne dövrüdür və yaxud da siz demiş, artıq bir yaş dövrüdür, keçib 30-40 yaşlardır, akne problemi yoxdur, amma saçın dibində həmən o sızanaqlar var və sizi yorur, onu boş verməyin. Bir dövrdə elə bir problem yaradar ki, geri dönməz problem. Nə qədər ki, ağırlaşmayıb, onu həkimə müraciət edin, tez müalicə edin, ortadan çıxardın o problemi. Həkim, deməli, bu sızanaqları, bəs indi bu sıxmağın zərərlərini danışdıq ki, çapıq qala bilər. Bəs eşitdiyimizə görə bir sızanağı sıxanda çoxalır o, yayılır üzə. Elə o bir şey varmı? Bəli, uyğundur. Yəni, bu iltihab prosesdir. Onu sıxanda artıq ora bir travmadır. İçəridə olan iltihab prosesi daha da yayırsan. İkincili, deyim ki... Dərin altına yayılır, yoxsa üstünə yayılır? Yox, içəridən. Üstdən getmir. Bir balaca içəri. Tüküm fəallik olmaq. Adam var ki, sıxır, sonra gelir özünün da çox olsa bununla yürkür, mən daha yayılmıyorum. Yox, sıxdınsa orada olan hüceyrələr, sağlam hüceyrələri belə əzdin.
Onun yanında olan sağlam hücreleri de əzdin. Orada bildiğimiz bilmediğimiz iltihap prosesi artırdın. Elden, dırnaqdan başka bir daha yeni mikroplar keçirdin oraya. Yani hiç düzgün karşılanmır. Ümumiyyətlə, sızanaqlara toxunmaq barədə, yaxşılığı barədə heç bir yerdə bir kəlmə söz yox. O, məsələn, sən o yetkinlik yaşa çatmışsan, 17-18 yaşa çatmışsan, amma sənin bir cinsi həyatın yoxdur da. Məsələn, çox vaxt üzü çoxlu pirişik olana deyirlər ki, sən cinsi həyatın olsa düzələrsən. Biz onu necə əlaqələndirir? Bax, bu androgen hormon deyilir, kişi hormonlarına təsirini, yəni sızanaqların artmasında, əvvəlcə də qeyd elədi, birbaşa androgen, kişi hormonlarının rolu var. İndi bunun adını kişi hormonu qoyub səhv eləməyiblər ki, yəni birbaşa onu direkt onunla bağlasınlar. Orada bağlantı var ya, çox azdır. Aydındır. Bax, bu heç də birbaşa, baxın, bu dedi axı, bu hormonal bu partlayışdır, bədəndə dəyişkənlikdir. Bu qoltuğun altına tükləndirdiyi dedi, səsin dəyişmi, kişinin səsi dəyişməyə başladı, cinsi inkişafı başladı. Yəni bu tək cinsi problem deyil ki, sən onunla çözəsən məsələni, elə deyil. Fikrimi çatdırdı, yəni ki, birbaşa yox, elə sən özünə bir partner tapacaqsan, həmişə, yəni bu həyatı yaşayacaqsan, hər şey sağalacaq, yox, o qədər, elə bir şey yox. Çox varsa da əlaqəsi azdır, yəni belə deyək də, onun bir xeyri olarmı? 1% xeyri olar, müəyyən qədər hormonları və əsas məsələ yox. O deyil. Yəni, əsas məsələ o deyil. Yaxşı, bu müalicə məsələsindən gəl danışaq, tutaq ki, indi bir gəncdir, bunun üzündə preşiklər var, bu neyinə mələdir? İki mələdə neyinə mələdir, hara getməlidir? Gözdürdüm sualı, çünki siz həmişə mütləq insanlara bir xeyir tərəfini soruşursunuz, çox da sağ olun. Ki biz də çalışırıq bir köməkliyə. Amma baxın, bir dəfə də qeyd eləmişdim onu. Məsələn, sızanaqların müalicəsində çoxlu-çoxlu kremlər, məlhəmlər, lasyonlar var. Niyə çoxludur? Zaten belə də olmaz. Əgər hansısa bir krem olsaydı dünyada ki, bütün dünya Amerikadan tutmuş, Avstraliya qədər hamı bu kremi vurur, sızanaqlardan bir dəfəlik müalicə olunur, zaten başqa bir şey, heç həkimə də gərək olmazdı. Yəni, bir krem 10 nəfərə kömək eləyir, biri 100 nəfərə kömək eləyir, biri başqa, biri heç kömək eləmir. Ona görə bunun variantları, növləri, yeni kombinasiyalar, bunlar çoxdur. Daxilə təyin olunan antibiotiklər olsun, indi son dönəmdə... Dərini tipindən asıl olaraq düşər. Hamısı, bəli, hamısı, artıq onu özün qeyd görürsən müalicə dövründə. Ona görə deyirik ki, məsələn, pasiyentə yazan deyirsə, məsələn, gəl, 2 həftədən sonra gəl sənə bir baxım. Həm, kremlərin, məlhəmlərin effekti 2 həftə sonra başlayır. Yəni, o saat sabahsı günü başlanmır. 2 həftədən sonra nəzarət olunur, yenisi dəyişilir və yaxud da biraz da davam eləyir. Nəyə gətirirdim bunu? Buradakı, bax, bu həmən o dərmanlar, antibiotiklər olsun, daxilə təyin olunan, yağ quruducu preparatlar çox gözəl istifadə edilir ondan. Düzdür, bəziləri onun əleyhinə gəlsə də elə deyil. Çox uğurla istifadə eləmək olur və gözəl nəticə almaq olur o preparatlardan. Biz buradan cəmaata bu insanlarımıza, yəni bizdən qulaq asır, bizdən nəsə, onu deməyimiz düz olmaz. Çox səhv olar, həkim tərəfindən bir səhvdir. Falan dərmanı gedin, səhər, axşam, gündə 5 dəfə, 2 dəfə için, 5 gün için sağalacaqsınız. Çox böyük səhv eləyərik. Orada olan insan hamilə ola bilər, yaşı az ola bilər, o dərmana qarşı allergiyası ola bilər, bildiniz. Yəni, qaş düzəldəndə göz çıxardarıq. Ona görə o kimyəvi formalar ki var, istəyir kremlər, istəyir o tərkib, hansı kimyəvi birləşmələrdən olan, o daxilə qəbul olunan preparatları buradan insanlara demək düzgün deyil. Mən hətta deyim, biz tibb universitetini oxuyanda belə, o kitablarda heç vaxt onun dozası o cür yazılmırdı. Artıq o işlədikcə, gəlişdikcə, sən onu individual olaraq insana uyğun seçirsən. Amma nəyə yazırsan? Bəli, kimə nə yazırsan, nə dozda yazırsan, nəzarət edirsən, birinci anamnez toplayırsan, bəlkə bu insan orada elə bir antibiotik yazarsan, gedər şoka düşər. Yəni, başqa Allah eləməsə, başqa fəsad olar, böyük ağır itki olar, ona kim cavab verər sonra? Həkim, bax, dediniz ki, bu hormonal məsələlər şeydir də, yəni təbii bir prosesdir də, yəni Allahın qoyduğu bir qanundur. Bunu müalicə eləmək, o yaradılışa qarşı çıxmaq deyil, nəyə deyilə, mən dini şəhərdə demirəm bunu. Yəni, bunun qabağını almaq başqa bir xəstəliyə, başqa bir prosesin gedişinin ləngiməsinə, məsələn, insanın cinsi yetkişinin ləngiməsinə və yaxud da hansısa bir, məsələn, orqanının inkişafdan qalmasına gətirə çıxmasın. Yox, bax, biz qeyd elədik, yaxud, biz dedik ki, bütün bədəndə başladı da, səsin dəyişməsinə qarşı müalicə aparmırıq ki, və yaxud da qoltuğun altının tükülənməsinə. Üzdə olan prosesə yerli müdaxilə edirik. Çalışırıq birinci kremlərlə, məlhəmlə yerli ki, o prosesi bədəndə olan hormon dəngəsini pozmuruq ki, yaxud geri qaytarmuruq. Yerli olan prosesi yerli kömək edirik ki, o görüntü düzəlsin. Bax, indi məsləhətə gəlmişkən deyim,
çox bir ara qəbul eləmirdilər. Düzdür, Rusun tibbi çox gözəl idi. O dövr, Rus ədəbiyyatı, Rus tibbi ədəbiyyatı çox güzəl. Sonradan bu Avropa, Amerika biraz agresiv yanaşdı. Amma indi bu gün də onlar qərara gəlir ki, aknenin, sivilcənin müalicəsində, bax, yaranmasında rolu yoxdur qidalanmanın. Yəni, düzgün qidalanmama, fast food qeyd edəcəm, hansı zərərli qidalar deyək də, bu akne yaranmasında rolu yoxdur, yaranacaq. Amma aknenin müalicəsinin çətinləşdirilməsində, müalicənin effekt aşağı düşməsində və daha da pisləşməsində çox böyük rolu var. Yəni, o qidalar var ki, onlardan bir mənalı uzaq durulmalıdır. Hansı qidaları sayaq? Deyəcəm. Amma deməmişdən bir kəlmə deyim və sonra deyəcəklər ki, biz doktora qulaq astıq və biz nə yeyək? Amma elə deyil, bu dediklərimiz aknedən, sivilcədən əziyyət çəkən insanlara aiddir. Başqa adamlar üçün deyil. Birinci növbədə ağ unlar, yəni çörək deyirik də, çörək və çörək kimi pişən o qənnadı məmulatlar, şirniyyatlar. Çünki həmən bax bu ağ un, un məmulatları, yəni makarondur, verməşildir, hansı ki, bax, qara un, kəpəkli un yemək olar, xeyri var, çox da ziyanlıdır, müəyyən qədər. Amma ağ un, bilsələn, qeyd deyilsək ki, artıq geni dəyişmiş buğdadır, əvvəlki deyil, o and içdiyimiz çörək deyil. Yox, səmmi deyirəm, o çörək idi ki, bunu indi qulaq asanları hamısı deyək, təsdiqləyəcək sözümü. Mən yaşlı və məndən böyük olanlar. Yəni, bir dənə çörək yeməklə o insanlar heç bir xəstəlik görmədən böyüyürdü. Çünki o elə bir çörək idi, elə bir buğda növü idi ki, ona and içilirdi, öpüb gözün üstə qoyulurdu. Onda bircə zülaldan başqa hər şey yaranırdı. O çörək yeməklə vitaminlərin çox hissəsini, karbohid, yağların hamısı bədən ondan, həmən xam mal kimi ondan alırdı və bəs eləyirdi. Yəni, başqa bir şey gərək yox idi. Mən eşitmişsiniz, verirsiniz olaraq, biz çörəklə böyümüşük. Əlbəttə, o çörəklə böyümək olardı. Bu çörəklə ancaq xəstəlik tapmaq olar. Yerli buğdalardan. Yerli buğdalardan artıq qalmayıb burada. Məsələn, mən sizə bir şey deyim. Yəni, bu yaxınlarda baxıram. Bax, mən sizə bir şey deyəcəm. Bu yaxınlarda Türkiyədən baxıram, MasterChef belə bir veriliş var. Yemək bişirirlər, yarışırlar. Orada gedirlər də öz ölkə əyalətlərini göstərirlər. Həm də turistik yerdə axı Türkiyə reklam edirlər. Bir buğda göstərir, deyir ki, neçə min yaxşı olan bizim buğdamızdır. Bu bizim deyir, dəyərimizdir. Bu bizim varlığı, var dövlət. Neçə min yaxşı olan buğda növü. Yəni bu buğdanın neçə min, 2000 ilmi, 3000 ilmi yaxşı var. Onu əkir, onu qoymur, dəyişmir. Baxın, məsələn, mən sizə bir şey deyim, öz uşaqlığımdan. İndi biz də rayonda böyümüşük, amma bir ara fermer təsərrüfatları oldu. Düzdür, sızanaq mövzusundan çıxır, amma valla birbaşa rolu var. Fermer təsərrüfatı idi, amma buğda əkirdi. Sentinel deyirdilər, əkirdilər çox. Deyirdilər ki, səftik buğdanı qurt yedi, sonra göğərçin yedi, nə bilim, sümbül çıxanda sümbülün yarısında buğda olurdu. Yarısı, niyə? O yeməli bir şey idi. O heyvan, o qurt, quş onu yeyirdi, çünki yeməli. Yəni, elə deyil. İndi qarqıdarını görmüşsünüz, o üstündə muncuq kimi düzülübdür. Bir dənəsində əskiklik yoxdur. Yəni, orada zaten o göğərçin, o sərçə, o quş, nə bilim, o qurt onu yeyər. Orada yeməli bir şey yoxdur. Mən burada yenə onu məsələ gəlir, çıxır, yeni dəyişdirilmiş. Yeni dəyişmir. Yəni, həmən o bir ara elə oldu ki, yəni fikrin yayılmasın. Bir uşaqlıq dövünü gördüm. Dedilər ki, təzə bir sort çıxıb. Yəni, sentinel 5 dəfə artıbmı, 10 dəfə artıbmı, da yadımda qalmıb. Və birdən-birə, bir ilin içində bütün təsərrüfatlar gördüklərim, hamı məhv elədi o köyünə. Qara qılçıq da yadımda qalıb. Sortun adı Qara qılçıq idi. Məhv elədilər, keçdilər yeni sorta və ondan da hətta bizim tərəfdə təndir var, çörək bişirirdilər. Artıq hər kəs təndirini də uçurtdu. Çünki niyə? O elə bir unuydu ki, yapışıb qalmırdı, tökürdü. Sonra yerdən başqa bir şey düzəldi. Nəsə, bilirsiniz, fəlakət başladı. Həmən o çörəklə bağlı, mən bunu tam səmmi deyirəm, sözümün də arxasındayım, o yeni dəyişmiş buğda ilə bağlı bütün xəstəliklər başladı. İndi bugünkü qidaları da deyəcəyik, amma o çörəklə hər şey oradan başladı. Məsələn, başqa ölkələrdə mən görmüşəm, eşitmişəm, məsələn, böyük malqariya hormonal müalicə edirlər ki, əti çox olsun. Şükür, bizdə hələ o qədər deyil, yəni bizdə o qədər də çox müdahil. Amma çörək birbaşa yediyimiz, yeni dəyişik olduğundan orqanizm ümumiyyətlə bunu həzm eləyəmiriz. Orqanizmə yad bir şeydir. Onu, bu da səmimi etirafdır. O çörəyi yeməkdənsə yeməmək yaxşıdır. Deyəcəklə, bənə yey, amma mən o çörəyi yeməyim. Məsləhət deyil. Gəldi həmin sızana. Ant içməyək ona. Yox, mən ant içmirəm artıq ona. O deyil, o məni yaşadan artıq çörək deyil. Bax, dedi, fast food qidalar, işlənmiş qida. İşlənmiş qida biz nədir? Məsələn, tutaq istənilən bir evdə, sizin evdə, bizim evdə, indi bizi işləndə bir yemək bişirir. İstə duru yağda, nə bilim, kərə yağında bir yemək bişirilir.
yeyilir, yerdə qalanı yuyurlar, yığışdırırlar da. O yağı kimsə sıyırıb kənara qoymur ki, qazandan belə su qaşıqla sıyırsın, yığsın kənara ki, mən bunu sabah heç kəs bunu eləmir. Təkrar istifadə olmaz. Olmaz. Amma küçədə piraşkı qızardırlar. Bir yağdır, 24 saat orada qalır, arada götürür nəsə tökür ora, öz aləmində göt təzəliyir. 24 saat yanan bir yağın içində. Yəni bunlar o qədər təhlükəli bir şeydir ki, həmən o istir belə deyim də fast foodlar olsun, həmən o işlənmiş qidalar olsun. Birbaşa qanın şəkəri artırır, birbaşa insulin artırır. İnsulin artdı, həmən bax o sivilcələr birbaşa artacaq. Çünki böyümə faktoru artırır. Qanda şəkər artırdı. Mikrobu həssaslıq artır. Yəni şəkər olan yerdə mikrob olar da, şəkər olmayan yerdə niyə mikrob olsun ki? Niyə hormonal pozuntu olsun ki? Bax fast food qidalar, qazlı içəcəklər, adını çəkib reklam eləmək istəyir, hamı bildi ha nədən gedir. Qazlı şirinli içəcəklər. Qazlı şirinli içəcəklər. Yəni bu dünyanı bu saat başına almış həmin o içkilər. Məsələn bunlar yenə qeyd edirəm. Bunları içməklə heç kəsə sivilcə yaranmaz, sızanaq yaranmaz. Amma sızanağı olan bir insan bunları içməklə xəstəliyini 1-2 artırır. Agressivləşdirir. Agressivləşdirir. Bax, indi deyəcəksiniz də başqa qidalara keçək. Süd. Hə, bu dövrdə südü məsləhət görmürük. Süd gözəl qidadır. Düzdür, təbii süddən gedirək. Bu süni olan bir şeydir. Ümumiyyətlə biz danışmırıq. Amma siz deyirlər ki, məsələn, süd içməyə yox. Süd için uşağa verin. Uşağın inkişafı südləndir. Böyük adama o dövr var, akne dövrü. Onlara dirənməyin süd içməyə. Südə olan qidaları deməyin. O bəli, yox. Bu da çünki həmin o fermentlər qaraciyərdə bir fermenti artırır ki, süd. O da sivilciyə. İndi onu çox elmi izah eləməyə ehtiyac yoxdur. Yəni insanları yormayaq o barədə. Birbaşa sivilciyənin artmasında rolu var. Sızanaqdan əziyyət çəkən insanlar, bax məsləhətimiz. Həkimə getsinlər, müalicə alsınlar. Yox, getmək imkanları yoxdursa, birinci növbədə təmizliklərinə diqqət eləsinlər. Yuxu məsələsini deyəcəkdim, yadımdan çıxmışdı. Əgər sağlam bir insan, əhval-ruhiyyəsi xoş olan bir insandır, normal yuxu yatan insandır. Normal yuxuda hamı bilir. 8 saatdır. Amma bu 8 saat vaxtında olan 8 saatdır. Gecə. Baxın, saat 11-in yarısı, kortizol deyilən bir hormon var. Bu yatır. Bunu həmişə deyirəm. Saat 1-ə qədər. Bu yatır, hormon yatır. Allah belə yaradıb. Görsən, quşlar da gedib yatır, ağacın içinə girir, heyvanlar da yatır. Deməli, o hormon yatır, bunu yaradan belə yaradıb. Bir dənə bizik də onu naqruzqa salıb sabaha qədər, televizora, telefona, nə bilim, gecə həyatı. Yəni, o hormonun yatan vaxtında yatmalısan, yəni 11-ə qədər. 8 saatin sonra, 7-dən sonra da hormon həmən kortizol qalxır, sən də durmalısan, işi görməlisən. Bu sağlam yuxunu yatdınsa, yəni 11-ə qədər yatmalısan, axşam saat 10, gecə saat 11-ə qədər yatmalısan. Yatmalısan, 7-də də durmalısan. 7-8 durur. Yoxsa axşam saat, gecə saat 4-də yatıb 12 saat yatmalı, deməli 8-12 saat yatmalı, heç bir mənası yoxdur. Düzgün deyil, normal yuxudan getmir söhbət. Bədən özünə gəlmir. Hə, eşitmişsiniz, uşaq qaranlıqda yatmalı. Əlbəttə deyirlər, uşaq yata-yata böyüyür. Əlbəttə ki, o hormona uyğun yatırdı, o hormon onu böyüdürdü. Yəni oyaq uşaqdan, əsəbi uşaqdan nə olasıdır ki? Eləcə də bax, sızanağa gətirirəm, yenə fikrimiz yayılmasın. Əgər həkimə getmək istəmirsə, ola bilər, yerli bəzi, deyəcəm, bir-iki dənə xalq təbabətindən deyərəm, qoy deməsinlər ki, həkim bizə bir söz demədi. Birinci qidalarına fikir versinlər. Pomidordan uzaq dursunlar. Acılı, baharatlı deyirlər. Bunlardan uzaq, kalbasadan, sasikadan uzaq dursunlar. Dediyimiz fast food qidalardan, yaxşı mı? Qazlı, bəli, pul bibərdən, qazlı içəcəklərdən, rəhli içəcəklərdən uzaq durub, uzaq dursunlar. Normal yuxularını yatsınlar. Baxın, 50% akne düzələcək. 50%. Bu sözümün də arxasındayım. O problemlərdən. Gecə saat 3-ə qədər 15 yaşında ərgənlik dönəmi keçirən oğlan qız telefonda oynayırsa və o telefonda indi siz daha gözəl bilirsiniz. Məsələn, adam, bax, indi danışırıq da, mən sizə bir dənə, bir saatdir bir dənə məlumatı çatdırıb qutara bilmirəm. Bildiyimi. Amma 10 saniyədə 100 dənə məlum, bu öldü, bunun başı kəsildi, bu qaldı, bunun informasiya, bu beyinlə heç nə düzəlməz. O stresli beyinlə heç bir prosesi kömək eləmir. Dərman da kömək eləmir. Əlbəttə sən beyni o qədər şey yükləmirsən ki, heç lazım oldu, olmadı. Bax, indi deyəcəm, bir həkim yoldaşım, bu yaxınlarda işləmişəm, çox o qədər pis olmuşam ki, bir həkim yoldaşım var, başqa rayonda işləyir. Təsadüfən bildim ki, uşağı, körpə qız uşağı var. Körpə dəyəndə 7-8 yaş olur. Təsadüfən bilən ki, uşağın əsəbləri pozulub, əməlli başda aparıblar nevropatoloqa, nə bilim, psixiatra, buna dərman yazılıb, nə olub? O yaşına olmur, telefonda doğuşa baxıb, doğuş hadisəsinə, ananın doğmasına. Uşağın psixologiyası pozulubdur. Hətta küçədə deyir, görüb edən yekə qarın kişini görəndə deyib ki, onun qarında uşaq var. Uşağın gör, uşaq nətər? Yəni, bu
bu beladır. Yani bu hardan geldi? Bela buradan geldi daha. Yani o yaş uygun değildi. İndi bəzən böyük təkəş, mən böyüyəm, qorxunam, elə deyil. Orada olan informasiya o beyni nə cür qarışdırırsa, yəni psixoloji problem yaradır. Biz onu ola bilək ki, dərk eləmirik. Amma beyni heç Allahdan başqa heç kəs bilmir. O beyni, inkişafda olan beyni sən çox naqruzqaya salarsansa, normal yatmarsansa, keyfiyyətsiz qidalanarsansa, yəni bədənini qurmarsansa, o lazım olan informasiya bütün hər şeyi alt-üst edir. Həkim, biz bütün xəstəliklərdə axırda gəlib hərəkətə çıxırıq. Hərəkət nə qədər önəmlidir bu sanaqların müalicəsində? Sanaqların müalicəsində çox deyim, məsələn, bax deyir, ürək xəstəlikləri, şəkər orada çox mütləqdir. Amma bu yeni yetmələrdən gedirsə, zaten yeni yetmələr çox hərəkətlidirlər. Dediyimiz bu fiziyoloji bir prosesdir, yəni bu bədəndə gedən prosesdir. O qədər də çox önəmlidir. Bəli. Çox hərəkətsiz bir insanda, bütün gün oturub, fast food qidalanan insanlarda o artıq çəkisi yaransın, insulin dirənci, orada əlbəttə ki, akne daha çox olacaq. Aydındır. Amma yox, mən çox bütün günü yeriyəcəm, aknem sağalacaq, yəni o qədər əlaqələndirməz. Amma hərəkət əlbəttə ki, hər bir yerdə xeyirdir, burada da çox önəmlidir. Bu prosedurlar necə həyata keçirirsiniz? Bir nəfər gəldi sizin yanınıza, həkim olaraq gəldi yanınıza, üzünə baxdınız, gördünüz, bunda müalicəyə ehtiyac var. Ona ancaq reset mi yazırsınız, yoxsa məsələn sizin elə bir aparatınız var ki, o aparatla da onu təmizləyə bilirsiniz? Hmm. Var da sizin üzdəkilər təmizləyirlər, yoxsa neyirsiniz? Bir televiziya tamaşası var idi, Yarımştat. Yarımştat, bəli. Deyir, onların deyir, alətləri dillərindədir. Elə bir şey vardı, yadıma o düşdü. Bizdə elə alətlərimiz çox azdır. Biz daha çox istifadə edirik anamnezdən. Məsələn, yox, var axı həkimlər ki, üzü var, baxırıq, böyüdücü ilə baxırıq, üzün dərinin tipinə görə. O başqa bir şey. Amma elə güclü bir aparatura yoxdur. Məsələn, ürək damar sistemində istifadə olunan aparaturalar olsun və yaxud da, məsələn, MRT kimi beynin çərçək aparatura dərdə o qədər də çox deyil. Yəni, çox ehtiyac görməyiblər yəqin o yüzdən. Amma məsələn biz nə istəyirəm? Mən şəxsən nə istifadə edirəm? O insandan çox ünsiyyətli olmaq. Yəni birinci onun həzm sistemini yoxlamaq. Bax bir adamın bağırsağında yara varsa, əgər onu söhbətlə tapa bilər və yaxud da müayinə ilə, ona kömək eləmək çətindir. Birinci gastroenteroloqun müdaxiləsi lazımdır. Ola bilər yeni yetmədir, amma bağırsaqda bir yara xora prosesi var. Dərman belə effekt verməyəcək, dərman sorulmayacaq. Aydındır. Qəbizliyi varsa 4 gün, 5 gün bu böyük tualet deyirlər də, yəni bu getmir. Yəni burada problem var. Bunlar çözülməlidir. Hormonal pozuntu qadınlardan gedir. Gəlib, yəni ona görə deyirsiniz ki, siz gəlin bir mütləq söhbət eləmək. Biz niyə? İndi bizdə belə deyək də, indi bu reallıqdır. Sən bunu yoxlamadan hamısını analizə göndərsən, çox böyük maddiyyat tələb olunur. Bunda hər kəsin imkanı çatmır. Çalışırıq ki, söhbətlərlə bilək ki, ən azından bilək ki, əgər bu qadın deyirsə ki, yox, məndə aybaşı tiskli bu adətlər çox normaldır, deməli hormonal problemi çox da düşünmək lazım deyil. Çünki olsaydı orada özünü göstərəcəkdi. Bəs bu sızanaqların yerində artıq olduğu, indi çapıq yaranıb, onu necə sağaldırsınız? Hə, artıq çapıq varsa, o da yaşın orada önəmi var. Məsələn, tutaq ki, bunun 17 yaşı var bu uşağın, bu qızın, oğlanın. Sızanaq da 14 yaşından da artıq çapıq, ora artıq lazer müdaxiləsi olmaz. Çünki hələ yeni, hələ inkişafda olandır. Mütləq birinci növbədə yeni sızanaqların əmələ gəlməsini, yəni bir mənalıdır. Yaşdan görədirsə, 20 yaşa, 24-ə qədərsə, 25-ə qədərsə, yeni sızanaq yaranırsa, onu müalicə etmək lazımdır ki, yaranmasın. Təzə, olan çapıq ucu var da, belə artıq var. Bu yenisi yaranmasın, bunun qarşısını almaq. Ondan sonra yerli müalicələrlə, ola bilər ki, bəzi kosmetoloji vasitələr var da, indi onlarla yavaş, amma bir yaşdan sonra artıq həmin o dermapen dediyimiz və yaxud da ki, lazer müdaxiləsi olsun, kanyuralar olsun, başqa bir dolğu vasitələri olsun, bunlardan istifadə eləmək olur. Amma yaxşı olar ki, o raparı çıxartmasın da, tez müalicə eləsin, qoymasın üzü zədələnməyə. Belə Şövqət üçün xeyli danışdı, belə baxıram ki, danışsaq hələ bir xeyli danışaraq. Yəni, inşallah ki, belə bir şeydir, videomuzu burada saxlayaq, qoy tamaşaçılar qərar versinlər ki, biz nəyi danışmadıq. Nəyi danışmadıqsa, onları sual kimi yazsınlar şəhə. Növbəti müsahibələrimizin birində tamaşaçıların suallarını mən çıxarım, həmin sualları verək. Amma xarş edirəm ki, videoya baxın. Biz nəyə danışmamışıq, ondan sual versinlər. Çox sağ olun, gəldiniz. Sağ olun. Həqiqətən də belə baxıram ki, yəni
xırda kimi görsənən bir problemin əsasən alt qatında çox böyük bir hormonal proseslər mi durur, böyrək vəzifəsindən danışdınız siz, nə bilim, yəni çox şeydən danışdınız. Doğrudan çox, yəni, bütün orqanizm vəhdət bir, orqanizm vəhdətdir də, yəni tək bir, o biz nə olur, bir travma olandı, misal, qolu dəydi, sındı, bu buranın xəstəliyidir, onun bədənin əlaqəsi yoxdur. Və yaxud da ki, misal, dəri xəstəliyi göbələkdir, gəlib barmaq arasına düşüb, bu orqanizmin xəstəliyi deyil, o yer. Amma bu akne dediyimiz, və yaxud da bir çox belə xəstəliyi, ümumi orqanizmi, ola bilər yüzdən sadə görürsənsiz deyil. Amma bir şey ki, arxasında bütün hormonal sferə durursa, heç də sadə deyil. Yəni, bəli, orada artıq yanaşma da fərqli olmalıdır. Bax, elə bunu yaxşı qeyd edəcək. İnsanlar, məsələn, 3 ildir, 5 ildir aknedən əziyyət çəkir, sivilcədən əziyyət çəkir, dediyimiz bu hormonal dəyişik. Gəlib 2 gündə bir kremlə müalicəni gözləməkləri biraz absurddur. Yəni, həkimə də bir vaxt versinlər, daha kömək eləsinlər, həmin o qidalanmasında. Biz bunu çox görürük. Bu qədər deyirik, məsələn, deyirsən ki, indi kişilərdən gedir söhbət. Sənə bu dərmanı yazıram, bu müddətdə spirt içki qəbul eləmə. Də şeydir. Sonra gəldi, doktor, sizə bir şey deyəcəm. Vurdum adam. Mən içdim yarada. Yəni ki, bu sənin canın üçün. O dərmanı niyə alırdın, niyə içirdin? Yəni, bax, belə bir şeylər. Həkimə kömək eləsələr, həkim də onlara kömək eləyə bilər. Həkim, bir yadıma düşmüşkən, sağollaşırıq indi. Bir dənə sual. Məsələn, bu öz başıma gələ bilirəm. Məndə də, məsələn, çox idi. Tələbəlik vaxtı pişik çox idi. Dedilər ki, qan alırsan, təzədən vurdurursan, qanı dəyişmək deyirlər. Düzdür, mən onu eləmədim, amma onun faydası varmı misal? Müəyyən qədər faydası var. Qan dəyişmək adı ad düzgün deyil, insanın qanını dəyişən bilmərsən. Hədə, yəni, alırsan bu qolunu, öbür qolunu alırsan. Bəli, qanı bədəndən çıxanda, banka da qoyuluğa, kürək, o da əmən şey. Qan bədəndən çıxanda artıq biraz dəyişkənliyi uğradığından, indi onu biz plazma formasında eləyirik, PRP deyirik. Qabaq qanı çəkib vururlar, indi yox, qanın aktiv hissəsini çəkib vurur. Bədənə yenidən öz qanı yeridiləndə, bədən onu yad kimi qəbul elədiyindən, orada olan mikroblara qarşı artıq bir güclü immun sistemi hazırlayır. Və o həmin immun sistem bütün bədəndə olan mikroblara qarşı yönəlir. Aknelərdə də müəyyən qədər rolu var. Belə, əziz dostlar, ümid edirik ki, bu marifləndirici videomuzda sizin işinizə yarayacaq. Eyni zamanda qeyd edeyim ki, Şövqə Həkimdən Biz Demədəmə kanalında müsahibələr aparmağımızdan yanaşı Şövqə Həkimin öz YouTube kanalını da belə deyək də inkişaf etdiririk. Orada hər həftə bir video yayınlanır. Bax, elə buradakı kartdan daxil olaraq həmin Şövqə Həkimin YouTube kanalına daxil ola bilərsiniz. Orada artıq ondan çox video var. Həmin videolara baxa bilərsiniz. Sizin üçün maraqlı dermatoloji mövzular var orada və eyni zamanda o kanala abunə olaraq hər həftə yeni videoları izləyə bilərsiniz. Şövqə Həkim, təşəkkürlər. Çox mən təşəkkür edirəm ki, belə şərait yaradırsınız. Biz də çalışırıq ki, bir şeylər, əlimizdən gələn bir şeyləri kömək edək. Sağ olun. Siz sağ olun.